Ekologiya və Təbii Sərvətlər Nazirliyi gözlənilən hava şəraiti ilə bağlı əhaliyə təcili xəbərdarlıq edib. Doğru Xəbər Azərbaycan bildirir ki, Nazirliyin xəbərdarlığında deyilir. Dumanlı və yağıntılı hava şəraiti ilə əlaqədar avtomobil yollarında görmə məsafəsi məhdudlaşacaq. Məlumatda qeyd olunub ki, martın 14-də əsasən də gecə və səhər saatlarında bəzi rayonlarda dumanlı hava şəraiti ilə əlaqədar magistral avtomobil yollarında görünüş məsafəsi 500-1000 metrə qədər məhdudlaşacaq. Odur ki, belə hava şəraitində sürücülər son dərəcə ehtiyatlı olmalı və təhlükəsizlik qaydalarına maksimum şəkildə əməl etməlidirlər.